Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın, dördüncü qarına ikiz balalı inək satılır. Balaların ikisi də erkəkdir, hörmətli izləyicilər. Buyurun baxın. Səhər axşam 20 litr süd verəcək inşallah. Buyurun baxın. Maşallah olsun. Süper yanında 2 dənə erkək balası var. Bugün tezdən doğub. Bugün də aprelin 13-ü 2023-cü il. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Əmcəkləri də uzun. Sağmağa rahat pilə kimi əmcəkləri var, hörmətli izləyicilər. Yup-yumuşaq əmcəkləri. Döşdüm aldı, yelindim aldı. Balalar da erkək. Buyurun baxın, real alıcılar əlaqə saxlasın. Kanala abunə olub videoları bəyənməyi unutmayın, zəhmət olmasa.